Ankara'da Azərbaycanın ikinci ən böyük şəhəri olan Gəncənin Ermənistan ərazisindən raket atəşinə tutulmasını qətiyyətlə pisləyiblər. Türkiyə Xarici İşlər Nazirliyinin bəyanatında deyilir ki, bu cür hücumlar Ermənistanın gücsüzlüyünün və insanlığa qarşı cinayətlərə hazırlığının göstəricisidir. Ermənistan regionda sülh və sabitlik yolunda ən böyük mani olaraq qalır və Gəncənin dinc əhalisinin raket atəşinə tutulması Yerevanın beynəlxalq hüquq normalarına biganəliyini bir daha göstərdi. Türkiyənin vitse-prezidenti Fuad Oktay da Gəncənin dinc əhalisinin Ermənistan ərazisindən atəşə tutulmasını pisləyib. Bu barədə siyasətçi Twitter səhifəsində belə yazıb. Ermənistan döyüş meydanındakı məğlubiyyətlərə Azərbaycanın dinc sakinlərini atəşə tutmaqla cavab verir. Buna bariz nümunə kimi Ermənistan sərhəddindən 70 kilometr aralıda yerləşən Gəncə şəhərinin raket atəşinə tutulması olub ki, bu da insanlığa qarşı törədilmiş cinayətdir. Fuad Oktay Azərbaycanın mülki əhalisinə edilən hücumları qətiyyətlə pisləyib və qardaş Azərbaycan xalqına başsağlığı verib. Türkiyənin Cümhuriyyət Xalq Partiyasının lideri Kemal Kılıçdaroğlu da Twitterda paylaşım edərək ermənilərin mülki vətəndaşları hədəf almasına etirazını bildirib. Qardaş Azərbaycan xalqına keçmiş olsun diləklərimi göndərirəm və haqlı davalarında yanlarında olduğumu xatırladıram. Həmçinin Türkiyə Millətçi Hərəkət Partiyasının başçısı Dövlət Baxçalı da Azərbaycanın yaşayış məntəqələrinin, o cümlədən Gəncənin Ermənistan tərəfindən atəşə tutulmasına eyni münasibəti sərgiləyib. Erməni dəstələri döyüş meydanında itki verdikcə, onlar Azərbaycanın dinc əhalisini hədəflənirlər. Hərbi əməliyyatlar zonasının genişləndirilməsi üçün əllərindən gələni edirlər, deyə Baxçalı yazıb. Türkiyə Milli Müdafiə Nazirliyinin bəyanatında isə 30 il əvvəl Azərbaycanın Xocalı şəhərində qadınların, uşaqların və qocaların kütləvi qırğınını həyata keçirən Ermənistan bugün də regionda sülh və sabitlik yolunda əsas maniə olaraq qaldığı vurgulanıb. Bildirilib ki, Azərbaycanın dinc əhalisini atəşə tutan erməni terrorçuları ilə əməkdaşlıq edən YPG terrorçuları, yəni PKK terror təşkilatının Suriya qanadı regionu dərhal tərk etməlidirlər. Daha əvvəl kütləvi informasiya vasitələrində Ermənistanın PKK terror təşkilatının Suriya qanadının terrorçularından Azərbaycanın dinc əhalisinə hücum etmək üçün istifadə etdiyi haqqında informasiyalar yayılıb. 300-ə yaxın döyüşçü Ermənistana və işğal olunmuş Qarabağa avtobuslarla gəlib. Qeyd edək ki, Ermənistanın silahlı qüvvələri oktyabrın 4-də Ermənistanın hərbi siyasi rəhbərliyinin göstərişi ilə Azərbaycanın ikinci ən böyük şəhəri, qədim tarix və mədəniyyət mərkəzi olan Gəncəni ağır artilleriyadan atəşə tutub. Nəticədə bir mülki şəxs həlak olub, 32 nəfər yaralanıb. Şəhərdəki mülki obyektlərə, yaşayış binalarına, müxtəlif tikillərə, o cümlədən dövlət tərəfindən mühafizəyə götürülən tarixi abidəyə ciddi ziyan dəyib. Nərmin Aydınqızı, Baku TV.